Gəncədə səfərdə olan Mədəniyyət Naziri Anar Kərimovla Gəncə Tarix Diyarşünaslıq Muzeyinin əməkdaşı arasında gərginlik yaşanıb. Belə ki, Nazir Kərimov muzeyin əməkdaşına irad tutub. Muzeyə aid kitablardan birini itməsinə Nazir öz iradını bildirib. Necə yəni kitab itib? Kitab qiymətli bir vasitədir. Kitabda eksponatlar haqqında məlumatlar yer alıb. Siz muzeyin işçisisiz və siz bilməlisiniz. Araşdırın, izahat verilməli və tədbirlər görülməlidir, deyə Kərimov bildirib. Kitab siz yok oldu, kitab qiymətli bir şeydir. Bu məlumatlar da olur. Bütün eksponatlar haqqında olan məlumatı siz məndən yaxşı bunu bilməlisiniz. Siz muzeyin işçisisiniz, bunu bilməlisiniz. Güzel kitab tutulur. Havaya üçüydü ki. Araştırma aslında da izah verilməlidir və tədbirlər görülməlidir. Bu necə yandı, necə olsa?